الحمد لله وحده والصلاة والسلام على أشرف الأنبياء وسيدنا محمد وعلى آله وصحبه أجمعين أما بعد. Üzr istəyirəm sualın cavabını gecikdirdiyimə görə səfərlə əlaqədar. Deməli, qardaş soruşur ki, bir şəxs qardaşlara deyib ki, ananın heç də boynunda deyil, yəni anaya vacib deyil, heç də boynunda deyil, təzə yeni doğulmuş övladı, uşağı əmizdirə, yəni süd verə onu. İdizdirə südü ilə. Heç də vacib deyil. İlk öncə Allah subhanətə Allah Quran-ı Kərimdə Bəqərə surəsinin 233-cü ayəsində buyurur وَالْوَعْرِدَاتُ يُعْضِئِنَ اَوْلَادَهُنَّ هَوْلَيْنِ كَامِلَيْنِ Əl-əyə. Ayənin bir hissəsi, ayənin təfsiri mənası odur ki, valideynlər, analar öz övladlarına süd versinlər, əmizdirsinlər. 2 il ərzində. Şeyx Hüseymin buyurur, Hədə xəbərun minəllahi təbarək və tealə. Şeyx Hüseymin deyir ki, rahiməllah, bu Allah təbarək və tealədən xəbərdir. Yəni, birbaşa tərcümə eləsin, ayənin mənasıdır ki, Valideynlər, analar öz övladlarını əmizdirər. Vələkinnəhu biməənəl əmr ənnəl validəti yuqdinə əvlədəhum. Lakin deyir, əmr mənasındadır. Yəni, təfsiri tərcüməsi nə olacaq? Analar öz övladlarını əmizdirsinlər. Yəni, əmr mənasındadır. Əmizdirsinlər. Övladlar deyildikdə, 2 il ərzində, övladlar deyildikdə uşaq, oğlan və qız orada qəsd olunur. Və sonra ayələrdən fayda çıxararaq, Şeyx Hüseymin buyurur ki, Ənnəl ümmə yəcib əleyhə irdəu valədihə Anaya vacibdir, öz övladını neyləsin? İdizdirsin. Yəni, hansı halda izdirsin? O, 2 il ərzində. Ola bilər, 1 il izdirsin, ola bilər, il yarım, 2 ilə qədər neyləsin? Süd verərək, söhbət verə, süddən qədər idizdirsin. 2 il ərzində. Ehtiyac müddəti qədər. Və həmçində, İmam Bağavi ayənin təfsirində buyurur ki, وَالْوَالِدَاتُ يُرْضِينَ اَوْلَادَهُنَّ Analar öz övladlarını yedizdirsinlər. Yəni, الْمُتَلَّقَاتُ الَّتِي لَهُنَّ اَوْلَادُ مِنْ اَزْوَاجِهُنَّ يُرْضِينَ Talak, boşanmış qadınlar, talak verilmiş, boşanmış qadınlar, öz övladlarını, öz ərindən olan övladlarını yedizdirsinlər. Hətta fikir versin, hətta boşanmış qadın, Ola bilər ki, uşaq anada qalsın, ola bilər atada qalsın, nəyinir? Yedizdirməlidir, fərq etməz. Xəbərun biməənəl əmr. İmam Bağavi də buyurur ki, bu Allah subhanətə Allahdan xəbərdir, amma əmr mənasında. Və huvə əmru istihbəbin, lə əmru icəb. Amma şeyx İmam Bağavi buyurur ki, müstəhəb əmirdir. Vacibə dalalət etmir icizdirmələri. Lənnəhu lə yəcib əleyhinnə irdəu idə kənə yücəd mən tərdə vələdəhə li qovlihi tealə fi surəti təlaq fəin ərdəənə ləkum fətuhunnə ucurəhunnə Deyir ki, çünki deyir, vacib deyil qadına Vacib deyil qadına uşağı əmizdirə, yedizdirə. O vaxt ki, yedizdirən bir kəs tapılarsa, yəni süd anası olsa, süd anası olsa, onda nə olur? Müstəhəb olur, vacib olmur. İstəsə, ana yedizdirir. Talaq surəsindəki ayəni dəlil götürərək onlara nə verilir?
onlara efeyn erda ana lekum, eğer sizin için onlar yedirsələr, süd versələr uşaqlarınıza, onda onların ücrətini, yəni məsrafını, pulunu ödəyin. Fəin rəğabətil ummu fil ərdai, fil ərdai fəhiyə əvlə min qeyrihə. Əvləyini kəmiləyin. Deyir ki, əgər ana istəsə öz övladını əmizdirə özü, o daha əfsəldir, o daha doğrudur. İki il ərzində. Deməli, bəzi alimlər deyib vacibdir və bəzi alimlər deyib ki, müstəhəb əmirdir. Amma ayələrin təfsirinə bu məsələnin ümumən geniş baxdıqda aydın olur ki, ən azından müstəhəb əmirdir ki, ana öz övladına özü süd verə. Niyə görə? Çünki Şeyx Hüseymin və qeyriləri, alimlər zikr edirlər ki, anada olan süd münasibdir övlada. Diqqətlə qulaq as. Ananın südü münasibdir öz övladına. Həm o süd verdiyidə, gələcəkdə və indi də və böyüdüyüdə də aralarında şəhbət olur. Aralarında məhəbbət olur. Ana verdiyi süddən uşaq aldığı bərəkəti qeyrisindən ala bilmir. Və s. mənfəətlər var. Aydındır. Və burada da böyük faydalar vardır. Ona görə cavab olaraq deyirəm ki, ən azından müstəhəb, yəni o əmir, ən azından müstəhəb hökmündədir və bəzi alimlərə görə vacibdir. Ən azından qadın öz övladını əmizdirməlidir. Əmrə əsas olaraq, Allah subhanahu taala sözünə əsas olaraq valideynlər, analar öz övladlarını yedizdirsinlər. Aydındır? Və həmçinin də o ki sözlər ki atılır ortalığa, qadın mükəlləf deyil paltar yumaqla, qadın mükəlləf deyil uşağın tərbiyəsi ilə, qadın mükəlləf deyil yemək pişirmək ilə, qadın mükəlləf deyil evi təmizləmək ilə, bu sözlər cavab olaraq əsasən oradan götürülür. Yəni mükəlləf deyil. Bu sözlər cavab olaraq deyirəm ki, Ömər radiyallahu anhu buyurur ki, bəli deyir, var belə məsələlər ki, deyirlər ki, mükəlləf deyil və s. Amma deyir, İslam tarixi hələ deyir, onu görsətməyib ki, qadın evdə yeməyi bişirməyə. Ümumən qadınlardan söhbət gedir. Ola bilər bir qadın bişirməyə. Hə, adətə müxalifdir. Bir qadın özünü damdan atdıqda, bütün qadınlar damdan atası deyil. Aydındır. Deyir ki, mükəlləf olmalara belə, yəni Allah subhanahu onlara əmr eləməyib bunu və belə bir şey də İslam tarixində görsənməyib. Çünki qadınlar həm yemək pişiriblər, həm evlatlarına tərbiyə ediblər, həm ərlərinə qulluq ediblər, həm evi təmizləyiblər, həm evdə nə idarəçilik var onlara aid olan, onu ediblər, tarixən bunu ediblər. Və Peyğəmbər sallallahu əleyhi və səlləm zövcələri də ən əfsəl qadınlar, bəzi Asiyə Məryəmdən sonra və ümumən ən əfsəl qadınlar Peyğəmbər sallallahu əleyhi və səlləm zövcələri nə edirdi? Həm ev yığışdırırdılar, həm övladlarına süd verirdilər, həm evi təmizləyirdilər, həm Peyğəmbər sallallahu əleyhi və səlləm qulluğunda dururdular. Aydındır? Və bizə də vacib olan xeyir və mənfəəti güdməkdir. Kiminsə sözünü yox, hansısa insanın əqlini yox, xeyri və mənfəəti aydındır,
hədəflə qayəni bir yerdə tutmaq, xeyri güdməkdir. Çünki ana öz uşağına süd verdiyidə aralarında şəfqət olacaq, aralarında məhəbbət olacaq, aralarında mənfəət olacaq, aralarında bərəkət olacaq, o uşaq sağ-sağlam doğulacaq və s. Və bu da mətlubdur, bu bizdən tələb olunandır. Yəni, müsəlman qadınlardan, biz müsəlmanlardan bu tələb olunandır ki, sənin övladın, istər atanın, istər ananın övladı bərəkətli olsun, mənfəətli olsun, salih olsun və s. Ondan da ötəri belə əmirləri, belə məsləhətləri eləmək lazımdır, yerinə yetirmək lazımdır. Allah subhanahu taala bizi eşidib faydalanlardan eləsin. Allah subhanahu taala bizi Quran sünnə üzərində gedənlərdən eləsin. Və Allah subhanahu taala bizi Peyğəmbər sallallahu əleyhi və səlləm bir yerdə bərqərar eləsin. Subhanakallahumma bihamdik, əşhədü ən la ilaha illə ənt, və əstəğfiruka və ətubu ilayk.